Yörüngə jurnalının siyasi eksperti Fərhad Güneyin Liviyada çoxtərəfli himayə müharibələrinin fraksiyası məqaləsindən 21-ci əsrin ilk rübündə beynəlxalq siyasətin cazibə mərkəzinin mərmərə hövzəsi və ətrafı bölgələr olduğu bilinməlidir. Xüsusilə Liviya, Əlcəzir, Marokko, Tunis, Misir, Livan, Jordan, Fələstin, Suriyə və İraq dövlətlərində yeni dünya nizamını formalaşdırmaq üçün vətəndaş müharibəsi və ya hərbi çevrilişlər təşkil edilməkdədir. Qeyd edilən dövlətlər Avropa Birliyi üçün ciddi əhəmiyyətə malikdir. Qitə Avropasının qeyd edilən dövlətlər ilə iqtisadi, siyasi və hərbi əməkdaşlıqlarına baxıldığında tərəflər arasında əlaqələrin vacibliyinin tarixi detallar ilə izah edilməsi Avropa Birliyinin əsas hədəflərini aydınlaşdırır. Bu səpkidə yeni himayədarlıq müharibələrinin baş verəcəyi adres Liviyadır. Son yüzyıla bənzər olmasa da Fransa Liviya daxilində Cəzairdə tətbiq etdiyi qaydaları izləyir. Təsadüf bu qədər olar ki, 2011-ci il hərbi müdaxiləyə Fransa və o dövrün prezidenti Sarkozy rəhbərlik edirdi və yenə də Liviyanın işğalına Fransa prezidenti Macron rəhbərlik etməkdədir. Təbii ki, bu prosesdə Rusiya gizli güc deyil. Liviyada nələr baş verir? Himayədarlıq siyasətini kim həyata keçirir? Bir tərəfdə Fransa, Rusiya, Birləşmiş Ərəb Əmirliyi, Misir, Səudiyyə Ərəbistan və Amerika Birləşmiş Ştatları general Hafteri, digər tərəfdə isə Türkiyə haqlı bir şəkildə beynəlxalq hüquqi normalara əsasən Liviya mərkəzi hökuməti olan Milli Razılaşma hökumətini dəstəkləyir. Bu zaman Birləşmiş Millətlər Təşkilatının və Avropa Birliyinin rəsmən tanıdığı hökumətə qarşı ikiyüzlülük ortaya çıxır ki, beynəlxalq ictimaiyyətin tanıdığı hökuməti əvvəl tanıyıb sonra devirmək istəyirlər. Bəs Liviya bu qarışıqlıqlara niyə ev sahibliyi edir? Niyə bu qədər siyasi aktor bölgəyə toplaşıb? Qərb sivilizasiyalarının təkrarları ilə işğal olunan Liviya müntəzəm olaraq Afrika qitəsinin taleyini yaşamış ölkələrdən biridir. Liviyada 45 milyard xam neft və 1500 trilyon təbii qaz ehtiyatı var. Əlbəttə ki, bununla bitmir. Şərqi Aralıq dənizi kontinental şelfini nəzərə alaraq tortun ölçüsünü nəzərə almalısınız. Aralıq dənizinin şərqindəki və Liviya ilə Türkiyə arasında imzalanan karbohidrogen yataqları Doktor Cihad Yaycının Mavi Vətən doktrinası dəniz konsepsiyasının Liviyadakı döyüşün gedişatına təsir etdiyi təsdiq edildi. Xüsusilə son illərdə Türkiyə milli müdafiə texnologiyasının cəlbedici inkişafı Liviyada davam edən proses daxilində maraqların müdafiə edilməsində effektli olmuşdur. Tarix boyu bir çox himayədarlıq müharibələri təşkil edilmişdir və bu davam edəcək. Keçmişdə Vyetnam, Kamboçya, Yugoslaviya kimi dövlətlərdə baş verənlər Suriya, İraq, Yəmən və Liviya dövlətlərində də baş verir. Heç bir dəyişiklik olmadan tarix yenidən təkrarlanır. Liviyada bir-birinə rəqib olan Amerika Birləşmiş Ştatları, Rusiya və Fransa çox qəribədir ki, Liviyada vahid bir fikirdən məsələyə baxırlar. Təbii ki, bu gizli qüvvələrin məhsuludur. Türkiyə xarici siyasətində diplomatik davranaraq öz maraqları naminə Liviyada mübarizəyə davam etməlidir. Türkiyə Liviyada həm texnologiya, həm də kəşfiyyat baxımından gücə sahibdir. Buna baxmayaraq, Türkiyəyə Liviya məsələsində dəstək verilmir. Həm daxildə, həm də xaricdə terrorizmə qarşı mübarizə aparan Türkiyə beynəlxalq hüquqları izləyərək ehtiyatlı olmalıdır. Türkiyə Respublikasının 8-ci prezidenti Turgut Özal 21-ci əsr Türkiyənin əsri olacaq deyə qeyd edir.